Xalqımın bəlkə bir həftəli Necə demokratik uçuş gətirən təyyarələr Left alacaq Necə solaqlı bayraq xilas edəcək bizi görəsən ən daranda Necə kilsə də məscitdən qorxaş deyəcək dünya hələ bizlərə Necə propaganda baslar beyinlərə Hollywood dönəcək siyasət Necə ilkdən insanlar qıracaq biri-birin ancaq dəri rənginə görə Necə cüt göz bastıracaq ümidlərini oğlu qızıyla bir qəbirə Necə vəhşiliyin şahidi insanlar dönəcəklər manyaklara Necə nüvə silahının nüvələri sayı qədər aç insan batacaq səhrasında Necə fitnə, necə soyqırım, necə tungan, necə min edan Necə işğal, necə susum, ya qışqırım İstəhsa qoxan alqışlara Necə zindan, namus qoryanına Ömürlü yəbsi elektrik stulları Necə sərhəd ayrası məni məndən host Nəqarəti qaytar Bizə isti baxışlarla baxır səhnə Sağaldıqca yara unutuldu səhvlər Hər nağılın bir sonu sevincli səhifə Amma mən yenə tənha Necə xəyanət gərəkdəsin sevgini qədrini bilmək üçün Necə xəstəlik gərəkdir sağlamlığımı düşünmək üçün Necə kədər gərəkdir bir uşaq gülüşündən xoşbəxt olur Necə düşmək gərəkdi dostlarımın qədrini bilmək Necə yad eldə olmalıyam ki vətənimə qaydanda sevinim Necə kasıb bəqir yoxsul görməliyəm ki sadə qeynim Necə gözü yaşlı yetim danışmalıdır mənə çətin həyatdan ki Qaçıb evə anamın əllərindən öpüb sevdiyimi deyim Necə günah eləməliyəm ki tövbəm ürəkdən olsun İstəyirəm oğlum olsun qasın həm də kürəkdən olsun Necə il qocalmalıyam ki cavanlığıma həsrətlə baxım Necə yuxusuz gecə gərək daş yumuşaq döşəkdən olsun Necə dəfə ölümlə qarşılaşmalıyam ki qayıtdım həyata Son nəfəs can verəndə qızıldan qiymətli saatla Necə il tənha qalmalıyam ki yenidən sevə bilim Necə şeytan öldürməliyəm ki Allahı görə bilim mən Bizə isti baxışlarla baxır səhnə Sağaldıqca yara